Türkiyənin Turkcell şirkəti Topaz brendinin sahibi Azərbaycanın Azer Intertek şirkətinin payını Baltic Investment MMC şirkətinə satıb. Turkcell-dən bildirilir ki, şirkətimizin 55%-nə ortaq olduğu internet texnoloji, yatırım və danışmanlıq ticarət anonim şirkətinin Azer Intertek-də sahib olduğu 51% və ya 51 min AZN nominal dəyərində payının hamısının Azer Intertek-in 24,5% ilə səhmdarı olan Baltic Investment 19 milyon 530 min 177 avro müqabilində satışına qərar verilmişdir. Qeyri rəsmi məlumata görə Azer Intertek-də 75,5% paya malik olacaq Baltic Investment LLC şirkəti Azərbaycan Dəmir Yolları Qapalı Səhəmdar Cəmiyyətinin sədri Milli Məclisin deputatı Cavid Qurbanova məxsusdur. Azer Intertek şirkətinin qalan 24,5%-nin isə Hafqa ləqəbi ilə tanınmış iş adamı Hafiz Məmmədova məxsus olduğu iddia edilir. Qeyd edək ki, Topazın səhmlərinin 75%-ni Cavid Qurbanovun əldə etdiyinə dair məlumatı Türkiyədəki mənbələr də təsdiqləyib. Mənbənin mətbuata verdiyi məlumata görə, Topazın 51%-lik səhminə 19,5 milyon avro, təxminən 38 milyon manat ödəyən bu şirkətin gerçək sahibi Azərbaycan Dəmir Yolları Qapalı Səhəmdar Cəmiyyətinin sədri Milli Məclisin deputatı Cavid Qurbanovdur. Bu isə o deməkdir ki, baş dəmir yolçu Topazın səhmlərinin 75%-dən çox hissəsinə sahib çıxmaqla bir növ Azərbaycanın mərc oyunlarına nəzarəti ələ alıb.